Lesson 3, chocolate. Pre-reading questions. Photos A and B are connected in some way. How? A ilə B, şəkil A ilə B bir-biri ilə əlaqələnib necə? Can you name some foods that use chocolate? Şokolad işləyən bəzi qidaların adını deyə bilərsiniz. Many people say chocolate is their favorite food. Why do you think this is? Çox insan deyir ki, şokolad onların sevimli yeməyidir. Niyə düşünürsünüz ki, belədir? Chocolate. We now think chocolate as sweet, but once it was bitter. Biz indi fikirləşirik şokolatı şirin olarak, as sweet, şirin olarak. Think sözünün soruşkular of ya da about gəlir. Ama once, bir zamanlar, it was bitter. We think of it as a candy, but once it was a medicine. Biz bunu konfet olarak veya şirniyat olarak düşünürüz ama bir zamanlar bu dərman idi. Today, chocolate can be hot drink, a frozen dessert, or just a snack. Bugün şokolad ola bilər. Hot drink, isti içecek, frozen dessert, donmuş desert ola bilər veya sadece atıştırmalık bir şey olabilir. Sometimes it's an ingredient in the main course of a meal. Bəzən isə bu ingredient tərkibində olan bir hissə. Əsas yeməyin tərkibində olan bir hissədir. Mexicans make a hot chocolate sauce called mole and pour it over chicken. Pour, tökmək, over, üzərinə. Meksikalılar hot bəzən isti mənası da var, bəzən acı mənası da var. Bəzən çox gözəl qızlara da hot deyə bilirlər. Okay, yəni acılı şokolad sosu düzəldirlər və tökürlər toyuğun üstünə. Mexicans also eat chocolate with spices like chili peppers. Meksikalılar həmçinin yeyirlər şokoladı spices like chili peppers. Baharatlarla, chili bibarı kimi baharatlarla yeyirlər. Chocolate is a product of the tropical cacao tree. Şokolad tropik kakao ağacının məhsuludur. The beans taste so bitter that even the monkeys say oh and run away. The beans, onun paxlaları o qədər acıdadır ki, hətta meymunlar da oh deyib qasa bilirlər. Run away, uzaqlaşa bilirlər. Workers must first dry and then roast the beans. İşçilər birinci qurudurlar, sonra isə roast, yəni bişirirlər. Daha çox bu dufovkada bişirməyə, yəni sobada bişirməyə deyirlər. This removes the bitter taste. Bu çıxardır, remove çıxardır, acı dadı çıxardır. The word chocolate comes from a Mayan word. Şokolad sözü Maya sözündən gəlir. The Mayas were an ancient people who once lived in Mexico. Mayalılar qədim insanlar idi, kim ki bir zamanlar Meksikada yaşayırdı. Baxın, once bir zamanlar mənası var, amma and mənası da var. Bu mətndə çox işlədiblər once sözünü. They valued the cacao tree. Value dəyərləndirmək, yüksək qiymətləndirmək. Onlar kakao trisini, ağacını çox qiymətləndirirlər. Some used the beans for money, while others crushed them to make drink. Bəziləri onun paxlalarını pul üçün işlədirdilər, digərləri isə onları parçalayırdı. Crush, üyütmək, xırdalamaq ya da parçalamaq. Parçalayırdı, içəcək düzəltsin. When the Spaniards came to Mexico in the 16th century, they started drinking cacao too. Nə vaxt ki İspanlar gəldi Meksikaya həmçinin, onlar da başladılar kakao içməyə. Because the drink was strong and bitter, they thought it was a medicine. Çünki içmək, bu içəcək güclü və acı idi, onlar düşünürlər ki, bu dərmandır. No one had idea of adding sugar. Heç kəsin şəkər əlavə etmək fikri yox idi. The Spaniards took some beans back to Europe and opened cafes. İspanlar bəzilərini götürdülər Avropaya geri apardılar və kafe açdılar. Wealthy people, zəngin insanlar, drank cacao and said it was good for the digestion. Kakaonu içirdilər və dedilər ki, bu yaxşıdır, digestion, həzmə yaxşıdır. In the 1800s, 1800-lərdə
Buna 18 yüzlər deyirlər. The owner of chocolate factory in England discovered that sugar removed the bitter taste of cacao. Demək, şokolad zavodunun sahibi İngiltərədə discovered, kəşf elədi ki, qənd çıxardır acı dadını kakaonun. It quickly became a cheap and popular drink. Bu tez olur, sürətli, quickly, I'm sorry, it quickly became a cheap and popular drink. Bu tez olur, ucuz və məşhur bir içəcək olur. Okay, soon afterward, a factory made the first solid block of sweetened chocolate. Tezliklə zavod düzəldir. Bərk, solid, bərk deməkdir. Bir kənara yazın, liquid, maye deməkdir. Tezliklə bərk şirinləşdirilmiş şokolad düzəldirlər. Şokolad blokları, yəni parçaları düzəldirlər. Later on, sonralar, another factory mixed milk and chocolate together. Digər zavod şokoladı südlə qarışdırır, together birlikdə. People liked the taste of milk chocolate even better. İnsanlar süd şokoladını hətta daha çox bəyənirlər, daha yaxşı bəyənirlər desək, daha doğru olur. Besides the chocolate candy bar, one of the most popular American snacks on the chocolate chip cookie. Bundan əlavə olaraq şokolad candy, yəni şokolad şirini plitkaları, bar dediyin dördbucaq üstündə xətləri olan plitkaları ən məşhur atışdırmalıqdır. Snacks is the chocolate chip cookie. Və atışdırmalığıdır şokolad, ən məşhur şokolad peçenyası, yəni yeməyidir. Snack yeməyi deyə bilərik, qısa müddətli yeməyidir. Favorite desserts are chocolate cream pie and of course an ice cream sundae with fudge sauce. Demək, məşhur şokolad krem, şokolad tortlarıdır. Əlbəttə ki, şokolad kremi, şokolad dondurması və şokolad sosudur məşhur şokolad yeməkləri. Baxaq buraya. In 1800s, owner of the chocolate factory in England, İngiltərədə nə elədi? Discovered olar. Kəşf etdi ki, sugar removed bitter taste of cacao. Şəkər götürür acı dadını kakaonun. Wealthy people drank cacao and said it was good for the digestion. Zəngin insanlar içirdilər və deyirlər ki, bu yaxşıdır həzmə. A variantını özünüz eləyərsiniz, çox asandır eləmək. Miss Mercedes said Pavarotti was her favorite olar burada yəqin ki. Favorite varmı? Her daughter chose Madonna. Miss Mendes deyir ki, Pavarotti onun mahnı oxuyanıdır, onun qızı seçib Madonnanı. Yəni ki, buraya favorite deyərik. Favorite sözünü tapa bilmirdim sərdən. İki baxın, the main of IBM is computers. Main products. Main product. Bilirsinizdə, IBM bir şirkətdir. O çox şey istehsal eləyir. Onlardan birisi də kompüterlərdir. The lemonade was so that nobody wanted to drink it. Sodan sonra uşaqlar, so sözündən sonra sifət və zərf gələr. So bitter. Limonad o qədər acı idi ki, heç kəs onu içmək istəmədi. Simpsons, some dinosaur bones on their farm. Və Simpsonlar bir neçə dinozor sümükləri fermalarında discovered, tapdılar. A glass of milk after meals is supposed to help the digestion. To help the digestion. Okay. Demək, bir stəkan süd yeməkdən sonra həzmə kömək elədiyi düşünülür. Südün kömək elədiyi düşünülür. The pond is frozen. We can go skating. Demək, pond gölməçə deməkdir. Gölməçə donub, biz gedib sürüşə bilərik. Tamamilə donub sözü olacaq. Solid ola bilər. Bərk donub. Solid, bərk demək.
bəlkə də onu biz gedib orada sürüşə bilərik. The main in the cake is chocolate. Burada ingredient olacaq. Demək, kekin içindəki əsas tərkibi ingredient yeməklərin içində olan tərkibləri deyirlər. O şokoladdır bu kekin içindəki ingredient olacaq. C variantına baxaq. Secret. Valleys. Okay, cows are milked at the demək, milk həm süd deməkdir, həm də süd sağmaq. Demək, inəklər sağılırlar at the each morning, at the teammate secret original experience valley for the direct chemicals ahead. Yəni ki, burada dairy, süd məhsullarına görə sağılırlar hər səhər. At the each at order forbids chemicals manage valley teammates origins. Okay. He had in the building 3 houses as a child led him to architecture in the later life. Onun sahip olduğu binada 3 dənə, as a child 3 dənə. Onu nəyə kömək edib? Arxitekt olmağa kömək edib. The orders he had in building 3 houses as a child. Okay, burada order olar yəqin ki. Demək, sifarişlər, onun sahib olduğu sifarişlər in the building 3 houses. Ağac evləri tikməkdə aldığı sifarişlər uşaq olaraq. Demək, uşaq olaraq bundan istəyiblər ki, ağac evi tiksin. Gətirib çıxardıb da onun arxitekt olmasına, memar olmasına sonraki həyatında. They are still covered in snow at this time of year. Burada olur mountains. Okay, the valley olar və ya. Valleys cəm düşüklər. Baxın, burada da are. Demək, dərələr hələ də qarla örtülüb ilin bu vaxtında. They can the easy lessons by themselves, but they will need help with the harder ones. They can manage. They can manage, yes. Çünki burada nə deyir uşaqlar? Bax, deyir ki, asan dərsləri özləri, amma kömək lazımdır onlara çətinlərlə. She kept her father's photo. His memory was to her valued. Valued. Okay, secret də ola bilər. Demək, o atasının şəklini özündən saxlaydı. Onun da şəkilləri, onun xatirəsi onun üçün müqəddəsidir. Müqəddəsidir. Dəyərli idi də ola bilərdi. Valued. The delicious goat cheese originates from Greece. Dadlı süd keçi pendiri originate yaranıb, gəlib. Yunanistandan gəlib. Qalanlarını özünüz edəcəksiniz uşaqlar. Burada true, false var. True, false-a da baxmaq istəmirəm. Bunları da siz bacara bilərsiniz özünüz. Gedik açıq testlərə. Açıq testlər çox önəmlidir. Was chocolate once a medicine? What did it taste like? Şokoladlar bir zaman dərman idilər və onların dadı nəyə bənzəyirdi? Bir. Bu yes no sualıdır. Əgər sual əvəzliyi yoxdursa, sual cümləsinin qarşısında sual əvəzliyi yoxdursa, o yes no sualıdır və yes no ilə cavab verməlisiniz. Yes. Yes. It was a medicine. Yeah. It was bitter. It was like medicine. Dərman kimi idi və dadı acı idi. İşə baxaq. It was bitter ya da belə deyə bilərik. Belə də ola bilər. It tasted bitter. O acı dadı verdi ya da its taste was bitter. Onun dadı acı idi. O acı idi, o acı dadı verirdi ya da onun dadı acı. Does the cacao tree grow in Canada? Why not? Burada ulduz var, dikkatli. No. It doesn't grow in Canada. Because this tree is a tropical tree.
defa demeye. This is a tropical tree. Tropik bitki olduğuna göre Kanada'da tropik ölçek değil. Buna göre Kanada'da bitmir. Üçe bakalım. Can you eat cacao beans? Why not? I can't eat cacao beans because it is not eatable before roasting. Yani onu sobada kızartmadan qabaq o yeyilməli deyil. Heç yeməli deyil ümumiyyətlə. What do workers do to the beans? Why? Workers roast beans to remove their bitter taste. Ve işçiler kızardırlar onları acı dadlarını çıkarmak için. Workers roast beans to remove their bitter taste. Where does the word chocolate come from? Şokolat sözü hardan gəlir? Okay. Şokolat sözünü it comes from Mexico. It comes from Mexico. Okay. Or the word chocolate comes from a Mayan word. The word chocolate comes from a Mayan word. 5'i yazmayacağım. 6'ını da yazmayacağım. Sadece diyeceğim. Who were the Mayas? The Mayas were an ancient people who lived in Mexico many years ago. The Mayas were an ancient people who lived in Mexico many years ago. 7'ye bakalım. Where did they live? They lived in Mexico. They lived in Mexico. What uses did the cacao bean arrive? What uses did the cacao bean arrive in Europe? Hansı faydaları? What uses did the cacao bean arrive in Europe? Kakao paxlaları nə faydası gətirdi Avropaya? Okay. Some Europeans what uses bu nə cür sualdır? What uses did the cacao bean arrive in Europe? Break in Europe olsaydı actually. It ya da ifade edirəm yazın. People thought thinking keçmişin deyirəm. People thought it was good for digestion and people eat it as a snack. People thought it is good for digestion and people eat yeyirlər onu as a snack. 9. When did the Spaniards come to Mexico? 9'da ne deyir? When did. Ne zaman gelmişler? The Spaniards came to Mexico. Ne zaman gelmişler? Okay, metnine geri dönüp bakmak lazımdı. In the 16th century. In the 16th century. The Spaniards came to Mexico in the 16th century. Okay, 16. əsrdə gəlmişlər. How did the cacao bean arrive in Europe? Kakao paxlaları necə gəldi Avropaya? The Spaniards took some beans to Europe and opened a cafe. Okay, aparıb kafe açdılar. 11. What was added to chocolate to make it more popular? Sugar
and milk were added to make it more popular. Sugar and milk were added to chocolate to make it more popular. What are some popular foods that use chocolate as an ingredient? Popular foods that use chocolate as an ingredient are pie or chocolate cream pie, ice cream, and fudge sauce, hot fudge sauce. Açıqların hamısını dedim uşaqlar sizin üçün. Bura baxaq, nə haqqındaydı sizin mətn. Over the years, chocolate has developed a bitter medicine. Demək, inkişaf eləyibdi acı dərmana. İspanlar gətiriblər kakao toxumunu Meksikadan Avropaya. Although chocolate originated from intertropics, it is now sold in cool climates. Pardon, bir olacaq uşaqlar. Baxın, illər keçdikcə şokolad acı dərmandan məşhur yeməyə çevrilib. Bəli, A variantı daha doğrudur. Şokolad acı dərmandan məşhur yeməyə çevrilibdir.